Dekabrın 30-da səhər saatlarında paytaxtın Neftçilər prospektində zəncirvari qəza baş verib. Azərtac xəbər verir ki, Şaqman markalı yük avtomobili idarəetməni itirərək eyni istiqamətdə hərəkətdə olan Mercedes, Hyundai, Ford Transit, Toyota, Nissan Sani, Nissan Tiana, Mercedes Y240 avtomobillərinə dəyib, sonra yol kənarındakı ağaca çırpılıb. Hadisə nəticəsində xəsarət alan olmayıb, avtomobillərə ciddi ziyan dəyib. Qəza ilə bağlı araşdırmalar aparılır. Sevinç İskəndərova, Məhərrəm Əlioğlu, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.